torpağı məlimdən alır. Mənim azadlığı məlimdən alır. Mənim konstitusiyon hüququ məlimdən alır. Bu nədir? Nazirlər Kabineti, mən sadəcə səslənirəm, operativ qərarcaq. Bu nə qanundur çıxarırsan? Nə kişi, nə pres pul qazana bilmir. Nə varlı pul qazana bilmir, nə kəsi pul qazana bilmir. Nə əməkdaşlar pul qazana bilmir, jurnalistlər. Yığırsan cəmaatı bura hamısını cərmələtdirirsən. Cavan-cavan serjantlar vəzifəsini soruşuram, özünü təqdim eləmir serjant. Mənə deyir, sən heç kimsən, sən kimsən məndən tələb eləyəsən. Deyirəm, sənin üstündəki paqonun hanı, deyir, o nədir? Deyirəm, sən ekipajla gəzməsən. Yanında tibbi xidmət çantası olmalıdır sənin. Əhali ilkin tibbi xidmət eləməyi bacarmalısan. Hani sənin yanında sərab istansiyadan, Göranbo rayonu sərab istansiyasından. Hani sənin yanında əməkdaş, hani sənin yanında icra nümayəndəsindən əməkdaş hanı? Hani sənin yanında həkim? Buna deyirlər polis. O postun adıdır polis. Polis olmalıdır müəyyən yerlərdə. Və polisin ətrafında vətəndaşlara xidmət eləmək üçün həmin serjantlar və həkimlər hərəkət eləməlidir. Onların qızdırmasını yoxlamalıdır. Gözlərinə, dillərinə baxmalıdır. Lazım olanda qan analizi götürməlidir. Lazım olanda onları aparmalıdır məcburi müalicəyə, əgər xəstədirsə. Bunların heç biri yoxdur. Vətəndaşa tibbi xidmət yoxdur. Küçələr hamısı arxa küçə daxil olmaqla, binalar daxil olmaq hamısı dezinfeksiya olunmalıdır. Vətəndaşların paltarlarına qədər. Heç bir dezinfeksiya yoxdur. Sərab stansiya yoxdur, işləmir. Qasif gizlənib. Dedim, balinisə işləmir. Həyə bağlıdır. Bir dəqiqə saxla, bir dəqiqə saxla.